Müharibəyə gəlməmişdən qabaq Naxçıvanda elə kimi görürmüş, deyirmiş ki, gəlin siz şəhərinə şəkil çəkdirin, gələcəkdə baxacaqsınız ki, deyərsiniz ki, mən şəhərinə şəkil çəkdirmişəm. Belə bir hissiyyəti var idi müharibədən qabaq. Milli elə deyirlər elə, yoldaşlarının dediklərini. Vətən müharibəsinə yollanmazdan öncə sanki şəhid olacağını hiss edirmiş Adil. Atası deyir Naxçıvanda xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Döyüşlərə də xüsusi təyinatlı qüvvələrin baş leytinantı, hərbi həkim kimi qatılır. Füzulinin azad edilməsi uğrunda döyüşlərdə iştirak edir. Daha sonra Xocavənd istiqamətində döyüşür. Yaralı komandiri Anar Əliyevin həyatını xilas edərkən şəhidliyə ucalır. Polkovnik Əliyev Anarı xilas edən zaman orada mayor döyüş yoldaşları varmışlar. Deyib ki, siz getməyin də həkim, qoy felçersin yanınıza gətirsin. Deyib, yox deyib, o məni çağırır, mən bunu, mən yaşasam ona bir şey olsa, mən ömür boyu vicdan əzabı çəkərəm. Bu mənim vəzifə borcumdur, həkimlik borcumdur, mən ona yardım eləməliyəm. Adil tibbi yardım göstərən zamanda yanlarına qumbara düşüb, hər ikisi şəhid olub. Anası Afət xanımın sözlərinə görə, o tibb universitetini bitirdiyindən kənara dura bilməzdi də. Düzdür, müharibəyə yollananda həkim peşəsinə yenicə başlamışdı, arzuları çox idi. Rezidenturaya hazırlaşırdı, təhsilini davam etdirib, vətəninə, millətinə xidmət edən həkim olmaq istəyirdi. Ən ümumdə arzusu isə vətən torpaqlarının azad edilməsi idi. Məncə vətənpərvər insan idi, həkim idi. Fərz edin ki, həm döyüşçü idi, həm həkim idi, həm zabit idi. Üçünü birləşdirib, bir cəmləşmişdi. Adil şəhadətindən 3 gün sonra, oktyabrın 25-də Qazax rayonunda dəfin edilib. Vətən uğrunda Şuşanın azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə tərtib edilib. İndi yaşadığı küçədə və rayon mərkəzi xəstəxanasının önündə hər birimiz üçün əziz olan xatirəsinə abidə var. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Qazax.